Salam əzizləyicilər, hər kəs xoş gördük. 15 may 2024-cü il. Gördüyünüz cins erkək danalar satılır, şarolu cinsindəndir. Diri çəkiləri 180 kg-dan 240 kg-a qədər olanlar 8 manat 50 köpüyə də diri çəki ilə satışı, 260 kg-dan yuxarı, 240 kg-dan yuxarı olanlar isə 8 manatdandır. İstənilən sayda var, kim istəsə əlaqə saxlaya bilər.